Liseyimiz bir sıra lahi, uğurlu lahilere imza atmıştı ki, həmin lahiler spesifik olarak ancaq kompleksimizə ait olduğunu gururla deyə bilərik. Belə ki, liseyimizdə Olimpiya Mərkəzi fəaliyyət göstərir. Olimpiya Mərkəzinin əsas məqsədi şagirdlərimizi Respublikanın müxtəlif olimpiyada yarışlarından şagirdləri hazırlamaqdır və eyni zamanda beynəlxalq olimpiyadaya şagirdlərimizin çıxışını təmin etməkdir. Eyni zamanda liseyimizin fəaliyyət göstərdiyi vaxtdan başlayaraq hazırki vaxtımıza, günümüzə qədər ali məktəblərə qəbul səviyyəsinə görə 5 dəfə Respublika birincisi olmuşdur. Liseyimizdə sistem mərkəzi fəaliyyət göstərir. Sistem mərkəzində robot texnologiya, dron avadanlıqlarının istifadə kimi bacarıqlar şagirdlərimizə uğurlar mənimsədilir. Eyni zamanda liseyimizdə şagird nailiyyətlərinin ölçülməsi xüsusi şöbə tərəfindən həyata keçirilir. Bu keyfiyyətlər nəzarət şöbəsidir ki, deyərdim ki, bu şöbənin də fəaliyyəti yalnız liseyimizə xas olan spesifik bir fəaliyyət sahəsidir. Belə ki, bu illəri bizim artıq 21 şagirdimiz var ki, məzun şagirdimiz. Həmin şagirdlərimiz əvvəlki illərin ənənəsini davam etdirərək, yenə də yüksək nəticə əldə edərək başımızı uca edəcəyinə əminik. Məlumə ətərsiz? Əhsən sənə bələdə. Arda, mənə biraz sağa gəyir. Sürsən, bırak. Kameranın kaldırına düşün. Yoldaşı yazılsam ayağınıza. Gülümse. Alkışlar aşağıya. Olur.